Noyabrın 12-sində Bakı Cinayətlər Məhkəməsində həbsdə olan sabiq deputat Gülər Əhmədovanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Proses başlayan kimi Gülər Əhmədova açıqlama ilə çıxış edib. O, 1 il 2 aydır şəhər böhtana görə həbsdə olduğunu deyib. Bir daha deyirəm, Elşad Abdullayev ilə mənim aramda mandat alveri olmayıb. Heç vaxt söhbətimiz deputatlıqdan getməyib. Elşad Abdullayev özü boyda bir yalandır. Zaman gələcək Elşad Abdullayevin deyil, Gülər Əhmədovanın dedikləri sübut olunacaq. Gülər Əhmədova Sevinç Babayevanın ailəsinin öyrədilərə şahidlik etdiyini bildirib. Sevinç Babayevanın oğlu Ayxan vəkil Adil İsmailovun vasitəsilə öyrədilir. O da gəlib üzümə durur. Yalandan dövlət adamlarının adını hallandırır. Elşad Abdullayevin qurbanlarının sayı 5000-i keçib. Mən onların siyasını bir-bir mətbuata ötürəcəyəm. Mən Sevinç Babayeva deyiləm. Söz verirəm, ölməyəcəm. Buradan çıxandan sonra mən Fransaya gedib orada Elşad Abdullayevi məhkəməyə verib tutduracağım. Açıqlamanın adından şahid ifadələr dillənilib. Sevinç Babayevanın bacısı Vəfa Babayeva, bacısının Gülər Əhmədova ilə toyuq kebabı yiyəndən sonra zəhərləndiyini deyir. Prosesdə şahid qismində Ruxsarı Axundova, Elmin Bağırov, Orxan Rəsulov da ifadə verib. Gülər Əhmədova istintaqa dodaqlarda gülüş oyadan etiraz edib. Mete Kaya Türkiyədə dura-dura gətirib pampers satanı onu bunu dindirirsiniz. Vaxt uzanır, vaxtımızı itiririk. Elşad Abdullayevin qaynatası Hüseyin Əhmədov şahid qismində ifadə verib. O, Elşad Abdullayevi yaramaz adlandırıb. Növbəti məhkəmə prosesi noyabrın 14-ünə təyin edilib. Gülər Əhmədova Cinayət Məcəlləsinin 178.3.2-ci və 307.1-ci maddələri ilə təqsirli bilinir.